السلام عليكم ورحمة الله وبركاته. بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، الصلاة والسلام على أشرف الأنبياء والمرسلين عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Deməli, biz davam edirik yenə Şeyxülislam İbn Əl-Qeyyim rahimehullah Dərd və Dəva kitabın və Şeyx rahimehullah şirkdən danışdı və şirkin növlərinə toxundu və dedi ki, böyüyü var, kiçiyi var. Həmçinin Şeyx rahimehullah vasitələri, hansı ki o şəriət o vasitələri inkar eləyib, o vasitələri gətirdi və dedi ki, onlar ki Allah Taalaya vasitələr qoşurlar, Allaha vasitələrlə ibadət edirlər. Onlar demək istəyirlər ki, Allah Taalanı biz tənzih eləyirik, Allah Taalanı biz ucaldırıq və Allah Taalanı başqalarına bənzətmirik. Lakin onlardan soruşulan zaman ki, nə üçün Allaha vasitələrlə ibadət edirsiniz birbaşa, ta ki Allahdan istəmirsiniz, onlar deyirlər ki, məliklərin yanına, padişahların yanına gərək vasitələrlə daxil olasan. Allah Taalanı bənzədirlər padişahlara, məliklərə, lakin Allahı bənzətmək olmaz deyə iddiadadırlar. Ona görə bütün zəlalət əhli belədir. Bütün zəlalət əhli iddiasında yalancıdır. Bütün zəlalətə düşən insan iddiasında yalancıdır. Və iddiasında batildir. Öz etdiyi şey özünə ziddir. Ona görə Şeyxülislam İbn Teymiyyə rahmetullahi aleyhi buyurur ki, elə bir bidət söz, elə bir Quran və sünnəyə zidd olan kəlmə yoxdur ki, onu mənə gətirməyəsiz, mən o kəlməni onu deyənə qaytarmayam. Mən o kəlməni onun özü üçün rədd gətirməyəm. Rahimallah, Allah ona rəhmət eləsin, deyirdi ki, elə bir bidət söz yoxdur ki, ilk o kimdən çıxıb mən bilməyəm. Və onun müəllimin ya nasrani çıxardaram, ya yahudi. Rahimahullah, rahmətən vasiyə. Və Şeyx Rahimallah buyurur ki, şirkun nasara əlləzinə cəalullahə thəlifə thələfə. Sonra Şeyx Rahimallah şirkin növbəti növünə keçir və deyir ki, o şirki nasranilərin şərik qoşmaq idi Allaha. Onlar ki, Allah Taalanın üçüncüsü elədilər. Necə Allah Taala buyurur ki, ləqad kəfərəlləzinə qalu innallaha thalithu thalaf. Allah üçüncüsüdür deyənlər kafir oldular. Allah üçüncüsüdür deyənlər kafir oldular. Maide surəsi. Və şeyx buyurur ki, ən-nəvü-s-səni şirku men cəalə məəllahi ilahən əxər və ləm yuattil əsmaəhu və sifatihi və rububiyyətihi. Şeyx rahimehullah buyurur ki, onlar ki Allahla yanaşı başqa ilah tutdular. Onlar Allahın adlarını və sifətlərini tətilləmədilər və Allahın Rəbb olduğunu inkarləmədilər. Lakin Allahla yanaşı ilah tutdular. Keşirkin nasara, nasranilərin şirki kimi. Əlləzinə cəaluhu, yəni Allah Taalanı, Allah Taalanı elədilər thəlisə thələs. Üçüncünün üçü və yaxud da üçündən biri və ya üçü birində hərəsi bir cür dedilər. Və cəalul məsihə iləhən və ümməhu iləhən. Və Məsihi ilah etdilər və anasını ilah etdilər. Və Allah Taala ilə həmin səhifədə, Maide surəsində Allah Taala buyurur ki, Və məl məsihü ibn-i Məryəm illə rəsulun qad xalət min qablihir rusul. Məsih oğul, yəni Məryəm oğlu, Məsih, yəni İsa aleyhisselam bir rəsul idi və ondan qabaq rəsullar da gəlmişdi. Və ümmuhu sıddiqa və onun anası sadiq qadını idi. Yəni ilah deyildi onlar. Rəsul idi və ondan qabaq da rəsullar gəlib getmişdi. Kənə yəkulən ittəam. İkisi də yemək yirdi. Yəni demək istəyir ki, ilah deyil, yemək yiyirlər. Ehtiyatsızdır. Bəli, Allah Taala ehtiyatsızdır. Yəni onlar ehtiyaclıdır. İlah ehtiyatsızdır yəni. Onlar Allah Taala nə misal çəkdi, yemək yiyirlər. Yemək insana kamillik idi, Allaha naqisliyi idi. O sifət ki insanı, o əməl ki insanı kamilləşdirir, o Allaha naqisliyi idi. Yəni insan evlənməlidir. Evlənməsə naqisdir. İnsan evlənməsə naqisdir. Lakin Allah Taala olmaz o sifət, ona yaraşmaz. O Allahın kamilliyindəndir. İnsan yatmasa naqisdir. Yatmasa bir neçə müddət ölə bilər. Hətta. İnsan çox yatsa naqisdir. İnsan, məsələn, çox isə naqisdir. Yiməsə naqisdir.
Aydındır. Allah Teala bu şeylerin hamısından münezzehtir. Ve ona göre Allah Teala deyir ki: "Kana yakulani taam." İkisi de yemek yiyirdi onlar. Necə ilah ola bilərlər? Yemek yenen sonra prosesler var. Tek yemeğiyle kurtarmır. Sonra ayak yolu var. Allah münezzehtir böyle şeylerden. Ve Allah Teala bu işi gör, Allah Teala necə misallar çekir Kur'an-ı Kerimdə. Ve Allah utanmaz misal çekmeyi. Hatta ağzı kanadı olsa böyle. Ve onlar ki müsəlmanlardan şerik koşullar, bəziləri Allah Teala'nın layık olduğu sifətleri bəzi insanlara verirlər. Onlar nasranilərin şirkinə düşüblər. Müsəlmandırlar, lakin şirkə düşüblər. Və kim bir gövmə bənzəyərsə onlardan onlar, onların əməlini eləsə onlardan onlar. Peyğəmbər sallallahu aleyhi ve sellem qadağan eləyib bənzəməyi müşriklərə, həmçinin kitab əhlinə. Ona görə Şeyh Rahimallah buyurur ki, onlar ki Allah Teala'nı, Allah'a şərik qoşdular. Ve anasın, yani Meryem Aleyhisselam'ı ve İsa Aleyhisselam'ı ilah elədilər. Meryem Aleyhisselam necə ilah ola bilər? Doğuş sancıları onu ağrıdırdı. Doğuş sancıları onu bir xurma ağacının altına getirdi. Allah Teala dedi ki, onu sirkələ, xurma tökülsün, ye. Su iç oradan, bulaq arxaca ayağının altından. Belə ilah olmaz. Və həmçinin başqaları da ilah ola bilməz. Necə bəzi cəmaatlar, bəzi məxluqlara, ölülərə, övliyalara ilahın sifətlərindən veriblər Allah Talanın. Onlar necə ilah ola bilərlər? İlahum me Allah. Allahla yanaşı ilah mı var Allah deyir. Allahla yanaşı ilah yoxdur. O xüsusiyyət ki Allah'a məxsusdur, o Allah'a məxsusdur. Onu məxluqa vermək şərik qoşmaqdır. Və şirk elə bir günahdır ki Allah onu bağışlamır. Allah Teala qəzəblənir. Ona görə Allah Teala qəzəblənmişdi. Allah Teala qəzəblənmişdi ona övlad nisbət eləyəndə. Qəzəblənmişdi ona şəriklər qoşanda. Allah Teala bu şeyləri bəyənmir. Və görün, müşriklər, Allah'a şərik qoşan Məkkəli müşriklər və onların ətrafında olan Yahudilər və ya Xristiyanlar, Mədinədə yaşayanlar, onlar Allah Teala'ya övlad nisbət edirdilər. Çünki müşriklər deyirdilər ki, mələklər Allah'ın qızlarıdır. Yahudilər deyirlər ki, Üzeyr Allah'ın oğludur. Xristiyanlar deyirlər ki, İsa Allah'ın oğludur. Hamısı Allah'a övlad verdi. Amma özlərinin övladı olanda kəsirdilər. Qızı bəyənmirdilər özlərinə. Qızı özlərinə sığışdırmırdılar qız övladını. Lakin Allah haqq deyirlə mələklə Allahın qızıdır. Bu qədər azğın bir toplum idi. Allah Teala'ya şərik qoşurdular. Və Allah Teala'nı təhqir edirdilər, söyürdülər. Ona görə şərik, Allah'a şərik qoşmaq ən pis şeydir. Allah onu bağışlamayacaq. İnnallaha la yaghfiru an yushraka bih. Allah ona şərik qoşanı bağışlamayacaq. İnnehu men yüşrik billah fakat harramallahu aleyhil cennet. Şerik koşuna Allah dik cenneti haram eləmiş. Olmaz cennet ora. Ona cennet olmaz. Ama evahun nar. Onun yeri oddu. Sığınacağı oddu. Ama elid zalimine min ansar. Zalimlara yardım eləyən olmaz. Allah'tan gayrisinə ibadet eləyən kıyamet günü necə Allah'tan kömək istəyə bilər? Və necə Allah ona yardım eləyə bilər? Və Allah Teala ona görə onları da və şərik qoşduqlarını da qiyamət günü həşr edəcək, qalın başı başına özümüzə. Necə dünyadaykən onlara sığınırdı, sığın onlara, qoy səni odundan qutarsın. Qoy səni məhzabından qutarsın. Onlar da istəyən də zəifdir, istənilən də zəifdir. Hamısı Allah Teala'nın qarşısında qalacaqlar və acizcəsinə deyəcəklər, ya Rabbi, şirk qoşulan daşlar, ağaclar, övliyalar deyəcək, ya Rabbi, sən nöqsanlardan uzaq idi. Biz onlara deməmişdik, bizə ibadət eləsinlər. Onlar bizə ibadət elədilər. Onlar bizi səndən qeyri məbudlar götürdülər. Biz belə şey deməmişdik onlara. Belə şey əmr eləməmişdik. Sizcə Allahın övliyası, Allaha sadiq olan bir qul Allahdan qeyri özünü məbud mu seçər? Razı olar mı ki, öləndən sonra ona ibadət eləsinlər.
Bunu şeytandan başka heç kim eləməz. Çünki şeytan istəyir ona tabi olunsun. İstəyir ona ibadət olunsun, ona eğilsin. Amma salih insan istəyər ki, həm o sağ olanda, həm o öləndən sonra insanlar Allah'a ibadət eləsinlər. Çünki Allah təala buyurur ki, "Əyləhu mə Allah." Allahdan Allahla yanaşı ilah mı var, ibadətə layiq olan məbud mu var? Ona görə şərik qoşmaq Allah təalaya ən əzəmətli günahdır. Ən əzəmətli günahdır və Allah onu bağışlamayacaq. Görün nə qədər Allah təala Quran-ı Kərimdə nə qədər yerdə qullarına deyir, xəbər verir. Qul li ibadiyyəlləzina əsrafu alə anfusihim. Nəfslərinə zülm eləyən, hətta aşanlara dinən ki, mə onları bağışlayacağam, tövbə eləsinlər. Amma şirkə elə bir həd qoyub ki, əgər tövbə eləməsə insan Allah təala bağışlamayacaq. Amma ondan aşağı olan günahlar Allah istəsə bağışlayacaq. Ona görə Əbu Talib Peyğəmbər s.ə.və ən gözəl, ən xeyirxah insana, Allahın yer üzərində ən sevdiyi insana yardım etməsinə baxmayaraq, müşrik olduğuna görə cənnətə girə bilməyəcək. Bir kəlmə məsələsi var. Lə iləhə illallah yox idi onda. O kəlməyə deməyə təkəbbürlü edirdi, qövmündən qorxurdu, qınağdan qorxurdu. O kəlmənin yoxluğu o yaxşılıqları heç elədi. Amma o kəlmənin varlığı çox günahları məhv eləyə bilər. O kəlmənin varlığı. O da lə iləhə illallahdır. Ona görə İbn-i Qeym rahimallah buyurur ki, insanın İslam neymətindən əzəmətli neyməti yoxdur. Çünki İslam insanı oddan qurtarır. İslamsızlıq insanı oda salır. Allah təala buyurur ki, lillezine istecabu li rabbihimul husna. Rəblərinə cavab verənlər, onlar üçün gözəllik var. Yəni cənnət var. Vallazina lam yastecibu lehu. Onlar ki ona cavab vermədilər, yəni Allah Taala'ya cavab vermədilər. Velau en lehum ma fil ard jami'an ve mislehu ma'hu. Əgər yer üzərində hər şey onların olsaydı və onun misli də onlara verilsəydi, velau iftedu bi və onu fəda versəydilər Allah'a, ya Rabbi sənə bağışlayırıq bunu hamısını. Allah Taala bağışlamayacaq. Allah Taala buyurur ki, ulaike lahum su'ul hisab. Onlara pis hesab olacaq. Ve ma'vahum cehennem. Onlar oda girəcəklər. Ve bi'sel mihad. Necə pis yerdir ora. Heç bir insanın dünya ola bilməz onun ömrü boyu. Yəni o dünyaya hökməz. Əgər dünya onun ola bilməzsə onun misli də onun ola bilməz. Hansısa bir vilayət ola bilər onun. Onu da fəda verə bilməz tək başına. Ətrafı var. Qoymaz. Amma Allah təala tənəzzül eləyir. Deyir, lap belə olsa, dünya sənə verilsə, onun misli də verilsə, onlar ki, Allaha cavab verməyib. Onu Allah üçün fəda eləsə, eləyə bilməz, elə şey yoxdur. Sadəcə Allah təala deyir, belə də eləsəz, siz mənə cavab verməyəcəyə görə, sizi mən ağır hesaba çəkəcəm. Sonra oda salacağım və pis yerə gedəcəksiniz. Amma Allah təala buyurur ki, innellezina qalu rabbuna Allah, thumma istaqamu tatanazzalu alayhimul malaika. Onlar ki dedilər, Rəbbimiz Allahdır və iman etdilər, onlara mələklər nazil olur. Xalas. Bir dənə iman etdilər. Allah demədi yer və göyü fəda elədilər mənim üçün. Xəcdədilər, dağıtdılar mənim üçün. Yox, iman ellezina qalu rabbuna Allah. Dedilər, Rəbbimiz Allahdır, thumma istaqamu. Sonra doğru yolda oldular. Tətənəzzəlu aleyhimul mələikə. Mələklər nazil. Əllə təxafı, qoxmayın. Və lə təhzənu, üzülməyin. Və əbşiru, müjdə olsun sizə. Bil cənnəti illəti kuntum tuadun. Sizə vəd olunan cənnətlə müjdələnin. Yəni iman bir kəlmə. Lə iləhə illallah. Kəlməsi görün nə qədər əzəmətlidir. İnsan onu itirməkdən qoxsun. Ona görə Şeyx Rahimallah deyir ki, və min hədə şirkul məcus. والقائلين بإسناد حوادث الخير إلى النور وحوادث الشر إلى الظلمة. Və deyir, həmçinin burdan məcusların, oda sitayiş eləyənlərin şirki var. Onlar ki, odla götürür hər şeyi. Xeyri oda bağlayır, şəri zülmətə. Necə bəziləri xeyri şəri heyvanlara bağlayır, pişiyə bağlayır. Bu onlardan doğan doğub o şeylərdən, o şeylərin balalarıdır bu. Mövludları da doğduğu şeylərdir.
müsəlmanlara gəlib çıxıb. Hətta bəzi yerlərdə o da sitayiş var. Bəzi bayramlarda da o da sitayiş var. Ya bunlar hamısı Allah Taala'ya qoşulan şirklərdir. Və həmçin onlar ki, deyirlər ki, xeyir əməllər nurla bağlıdır, şər əməllər zülmətlə. Və min şirki və hədə min şirkil qadəriyyə əl-qailnə bi ənəl həvadisə ləzi huvə yəxluqu əfəalə nəfsihi. Və həmçin deyirlər ki, hətta heyvanlar bi ənəl həyvanə huvə ləzi yəxluqu əfəalə nəfsihi. Hətta deyirlər, heyvanlar belə öz əməllərini yaradırlar. Və ənəhə təhtüthu biduni məşiyyətilləhi və qudratihi və iradətihi. Bu şeylər Allahın qüdrəti, istəyi olmadan olur. Subhanallah. Allah Taala'nın qüdrəti və istəyi olmadan heç nə ola bilməz. Heç nə külək əsməz. Saat da dayanar. İnsan yeriyə bilməz. Çaylar axmaz Allah istəməsə. Yağış yağmaz, qar heç nə olmaz Allah istəməsə. Lakin qədərlər deyirlər heyvanlar belə Allahın xəbəri yoxdur onlardan. Özləri işlərini görürlər, özləri eləyirlər. Ona görə görün sünnülük, sələflik nə qədər gözəldir. Bu istəyib ki, bu nə üçün qədəri olub? Bunu qədəri eləyən nə olub? Allahı təmizə çıxartmaq istəməsi. Bu niyə qədəri olub? Deyib ki, insanlar günah eləyir, Allah günah yaratmır. Və bunu fikirləşib deyib, Allah insanların xeyirlərini yaratmır. Allah bir şeyi yarada bilər, amma onu istəyə bilməz. Allah insandan pis əməlləri istəmir, amma onu yaradıb. Allah donuzu yaradıb. Sən mi yaratmışsan donuzu? Donuzu Allah Taala yaradıb, amma istəmir. Allah bir şey yaratması başqa şeydir. Bir şey istəməsi başqa şeydir. Bunlar başa düşmürlər bunu. Başa düşmədiklərinə görə inkar ediblər. Deyiblər ki, lə qədər. Qədər yoxdur. İnsan özü edir. O birçilər də bunların əksi olan cəbrilər. Deyiblər, insan məcburdur. İnsan məcburdur, ixtiyar sahibi deyil. İbn-i Teymi Rahimallah deyir ki, hələsin görsən, başından vır, cibindən pulunu götür. Dünən ki, sən vurulmağa məcburdun, mən də vurmağa məcburdum, sən pulunu götürməyə məcburdun. Heç bir şey deyənməz. Yox, başına vursa deməyə vurma. Yox, sən məcburdun axı. Ona görə İmam Əhməd, daha doğrusu sələflərdən biri nəql eləyir, səhif eləmirəmsə, İbn-i Qayyim Rahimallahın sizə bir kitablarını birində qeyd edir. Allah-u Aləm tam yadında deyil. Bir qadın olur, o da cəbəri olur. Əri də cəbəri olur. İkisi də deyir ki, hər şey məcburuq. Və kişi axşam evi gələndə görür ki, arvad başqa kişi iləndir. Görür belə və deyir, əlin atır qılıncına, dönür fitrətinə ki, öldürəcəm onu. Qəbul eləmir. Arvad deyir, saxla. Mən burada yatmağa məcburdum. Bu da burada yatmağa məcburdur. Sən də gəlib bunu görməyə məcburdun. Görün, bidətin pisliyinə baxın ki, deyir, qılıncın qoydu yerinə, deyir, Allah səndən razı olsun. Yoxsa Əhmədin əqidəsinə keçəcəkdim. Yoxsa sələfə olacaqdim. Yəni, fitrətimlə davranacaqdim. Qoydu, deyir, Allah səndən razı olsun. Çıxın, gedim, da, neyini. Getməyə məcburdum. Hə? Bəli, öldürmək olmaz ya. Başqa söhbətdir. Tayyib, hələ kulləhəl, yəni qədərlər, cəbərlər və başqa məsələlər və başqa qədərin inkar edən bunlar hamısı hər bir məxluqu xaliq ediblər. İnsan öz əməlini yaradır. Əhlüsünlə qədərə iman necədir? Allah, birinci nə nədir? Elm bildi. Sonra yazdırdı. Sonra istədi. Sonra yaratdı. Bunu bildin sən, həm də sələfisən, get kefələ. Bildi, yəni Allah Taala bilirdi, hər şeyi bilir. Yazdırdı, nə üçün yazdırdı? Allah Taala qullarına ispat eləmək üçün, təkid üçün yazdırdı. Allahın yazıya ehtiyacı yox idi. Allah qələmi yaratdı, dedi, yaz, nə yazım ya Rabbi, nə olacaq hamısını yaz. Nə olacaq hamısını yaz, qələm də yazdı. Bu dəlildir ki, əşyalar danışıb Allahına. Çünki qələm deyir ki, ya Rabbi, nə yazım? O dedi ki, yaz, nə olacaq, hamısını yaz. Və sonra Allah Taala o ya onların olmasını istədi, o ya hansı ki yazdırmışdı qələmə. Lakin olmasını istədi, amma o olmasını istədiyi şeylərdən sevmədikləri oldu. O sevmədiklərin imtihan üçün qoydu. Və sonra onları yaratdı hamısını. Alə kulli həl. Ona görə bizim əməllərimiz məxluqdur.
Onlar ki, deyir, insan öz əməlin yaradır, əməllərini xaliq eləyir. Ona görə qədərilər çoxlu xaliqlərə ibadət edirlər öz aləmlərində. Yəni, məxluqlara. Onlar aləmdə, onlar xaliqdir. Və ələ kulli həl və lihədə kənu əşbəhəl məcus. Və deyir, məcuslar oxşunlar bunlar. Və buna görə bunlar da məcuslar oxşunlar. Amma o hədis ki, Peyğəmbər s.ə.v. deyir ki, mənim ümmətimdə olan qədərilər bu ümmətin məcuslarıdır. Bu hədis bəzi elm əhli zəif demişdi və bəzi elm əhli demişdi ki, bəzi şahidlər var, başqa hədislər var, qüvvətləndirici, bu hədisləri gücləndirir. Bu hədisi gücləndirir. Alə kulli həl hədis mənası səhid. Ləfsə ola bilər, ixtilaf olsun ləfsi ki, bu sözü Allah Rasulü deyib deməyib, amma mənası səhiddir. Qədərilər bu ümmətin məcusudur. Və onlar haçan çıxıblar? Sahabilərin dövründə. Sahabilərin dövründə bidət var idi. Harada çıxıblar Basrada? Necə İbn Ömərin hədisində, Buxarıda, Basradan bir toplum gəlir, deyir ki, ya İbn Ömər, biz qəribə şeylər eşdirik Basrada. Bir toplum çıxıb deyir ki, qədər yoxdur. İbn Ömər deyir ki, onlar deyən kimi onlardan uzaqam. Onlar da məndən uzaqdır. Onlar Uhud dağı boyda xəcdəsələr, Allah onlardan qəbul eləməyəcək. Hətta qədərə düzgün iman eləməyəcək. Və burada nə qədər faydalar var ki, birinci işğal olanda bilənlərdən soruşmaq lazımdır. Basradan gəlməyi, o boyda yola qət eləyib Abdullah ibn Ömər tapmağı, bu dəlildir ki, hər adamdan söz soruşulmaz. Getdi əhlin yana. Məsələ ərz elədi, dedi ki, belədir. Demədi, yox, onlar namaz qıldılar, yox, şeyx belədir, belədir, dedi ki, onlar bizi danzadı, biz olmazdı. Gedir onlara denən ki, vəziyyət belədir. Və lə kulli həl, və sonra şeyx rahiməllah buyurur ki, və min hədə şirkullədi həccə İbrahimu fi Rabbihi. Və həmçin İbrahim aleyhisselam o şirkdə ki, o hüccət gətirdi müşriklərə. İz qalə İbrahimu Rabbi, Rabbi yəllədi yuhyi və yumid və qalə ənu uhyi umid. Ana uhi və umid. İbrahim aleyhisselam dedi ki, mənim Rəbbim, İbrahim o zaman dedi ki, mənim Rəbbim o Rəbdir ki, öldürür və dirildir. O da qayətli dedi ki, İbrahimlə mübahisə eləyən, dedi ki, mənəm, mən də öldürüb dirildirəm. Və həzə cəalə nəfsəhu niddən lilləhi tealə və özünü Allaha şərik qoşdu. Yuhyi və yumitu bi zəmihi. Öz aləmində göy öldürüb dirildir. Onlar öldürüb dirilmək nəyə qəst edirdilər? Birini azad eləyirdi, deyir, dirilddim onu. Birini də götürüb öldürürdü. Bir də dirildi onu. Yaxşı, öldürdün, bir də dirildi. Allah o diriləcək öləndən sonra, sən də dirildin. Ona görə və İbrahim aleyhisselam deyir ki, və o dedi ki, kəmə yuhyilləhu və yumit. Necə ki, Allah öldürüb dirildir, mən deyir, öldürüb dirildirəm. Fəəlzəməhu İbrahimu aleyhissələm ənə tərdə qavlihi ən yəqdirə alə əl-itiyəni bi şəmsi min qeyril cihəti ləti yəti bihə Allahu cəllə cəlaluhu minhə. Və ona dedi ki, o zaman helətsə günəşi batdığı yerdən çıxar. Əgər sən Allahsansa, qadirsənsə, ilahsansa, o zaman günəşi batdığı yerdən çıxar və çıxdığı yerdə batır və bu hidəllədi kəfər. Küfrə düşən, yəni bu hitə, yəni dondu qaldı belə, heç bir cavab verə bilmədi. Və cavab da verə bilməz. O özü ola bilər ki, bir yerdə yatıb başqa yerdə dursun yuxudan. O necə günəşi yatdığı yerdən, batdığı yerdən çıxarda bilər. O heç öz yatdığı yerdə bəlkə dura bilməz. Aylanda yatar yataqda, durar qəbirdə. Necə ola bilər ki, o günəşi batdığı yerdə çıxardar? Sadəcə olaraq, nə idi onu bu küfrə gətirən əlindəki imkanları, əlində olan gücü, malı və ona görə mal, güc imtihandır insan üçün. Hətta o dərəcə gətirib çatır ki, insan rəbli iddiasına düşə bilər. Və yədən billə. Və sonra Şeyx Rahimallah buyurur ki, və leysə hədə intiqalən kəmə zəmə bədu əhli əl-cədəl. Bəl ilzəmən alə tərdi dəlil inkənə haqqan. Və deyir ki, Şeyx Rahimallah deyir ki, burada İbrahim aleyhisselam tənəzür elədi. Yəni, düşdü onun ağlına.
Və onu öz ağlı ilə ilzam elədi. Məcbur elədi ki, onda belə də elə. Hər şey belə eləməyə bacarırsan, belə də elə. Və o məyus qaldı. Cavab verə bilmədi. Və min həzə şirkun kəthirun mimmən yüşriku bil kəvakib əl-uluviyyət. Həmsinin uca planetləri və yaxud da ulduzları Allaha şərik qoşanlar var. Bu xeyir ulduzudur, bu şər ulduzudur, düşdü yerə ulduz, nə bilim, sabah dünya dağılacaq. Və s. belə şey. Bunlar hamısı nədir? Ulduzları ilahlaşdırmaq və ulduzlarla xeyri şəri təyin eləmək. Və yəcəluhə ərbəbən mudəbbiran li əmri hədəl ələm və onu bu aləmdə idarəçilik funksiyasını yerinə yetirə bilən ilah kimi artıq görürlər ulduzları. Hətta pişikləri belə görən var. Kəmə huvə məzhəbu müşriki əs-sabiəti və qeyrihim. Sabilər kimi. Sabilər, Quranda keçən sabilər, onlar ulduzlara ibadət edirlər, səhih görüşə görə. Onlar da müşriklər idilər, lakin bütlərə ibadət eləmirdilər. Ulduzlara ibadət edirlər. Və hər ulduz da bir işə baxırdı. Belə qövümlər olur, qardaşlar. Belə Allah Taala belə qövümlərə, belə insanlara peyğəmbərlər göndərib, səbir eləyib, 1, 2, 3, 124 min peyğəmbər göndərib Allah. Onun 313 dənəsi rasul olub. Səhih olan budur. Onlar hələ belə gəlməyiblər. Qövümlər dağılırdı. Allahdan başqa nə eşitsin ibadət olunur. Daş, ağac, ulduz, göy, ay, şəms, qamar, hamısı. Adam, adam da deyil. Hər şey. Bir də Allaha ibadət olunurdu. Ona görə peyğəmbərlər gəlib dedi ki, Allaha ibadət edin. Peyğəmbərlər gəlib demirdilər ki, ayca maddi ibadət edin. Hamı ibadət edirdi. Hamı ibadət edirdi onda. Ona görə Allah təala buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları mənə ibadət etsinlər deyə yarattım. Demədi ki, yarattım ki, ibadət eləsinlər. Onsuz da ibadət eləyir də. Müşriklər ibadət eləmirdi. Müşriklər ibadət eləyirlər. Müşriklər, Allah Rasulü gəldi, gördü ki, ibadət eləyirlər. Hətta Allaha ibadətdən də şiddətli ibadət eləyirlər bütlərinə. Bütün qabağında saatlarla diyanlar olurdu. Nədir, nədir? Bağışlasın onu. Və keçsin onun günahından, əff eləsin onu. Və bu, Allah Taala belə qövümləri keçirdi. Subhanallah. Və la həvlə və la quvvətə illə billəh. Və sonra Şeyx Rəhməllah buyurur ki, və min hədə şirk ubbədi şəmsi və ubbədi nər və qeyrihim. Həmçinin oda ibadət eləyənlər və günəşə ibadət eləyənlər. Subhanallah. Bir yer vardı, yanardağ, yox, yanardağ yox. Ateşşah, ubbədun nər. Orada bəzi təmsillər var, işarələr var, göstərilən insanlara başlamaq üçün. Orada biri diyanıb belə, maket diyanıb, günün altında. Yəni, rəvayət olunur ki, o öz Rəbbinin qarşısında xata etdiyinə görə 2 gün günün altında qalırdı. Subhanallah. 2 gün olan kəffarəsidir əbii ki. Məsələn, bizdə bəzi şeylər 3 gün orucdur və yaxud da 10 miskin gecəz demək deyil. Onlar da kəffar ilə götürdü, əzab özünə. Diyanırdı, günün altında gün təpəsində döyürdü. Bu cür heç Allah belə ibadət olunmur. Və heç Allah özünə belə ibadət əmr eləməyib. Görün, nə qədər hədd aşılıb. Görün, nə qədər məxluqa qarşı həddin aşıb ibadətdə. Və nə qədər xaliq yaddan çıxıb. İbadətə layiq olan Allah təala yaddan çıxıb. Ona görə Allah təala yenə təkrar eləmə ayəni əiləhum mə Allah. Allahla yanaşı ilah var. Ona görə Allah təala buyurur ki, o kəs ki, mənə şərik qoşduğumu atın cəhənnəmə. Atın o cəhənnəmə, necə Qaf surəsində. O kəs ki, Allaha şərik qoşdu, atın o cəhənnəmə Allah təala buyurur. Və sonra şeyx son abzasda buyurur ki, və min həulə mən yəzumu ənə məbudəhu huva ilahu vəl ilahu aləl həqiqə. Və o elə zənn edir ki, onun ibadət elədiyi var, ha? O həqiqi ilahdır. Subhanallah, elədir. Və hətta bir şey deyəndə elə bil ki, Allaha dedin. Hətta adamı boğub öldürər. Allahdan da çox sevirlər şirk qoşduqları, məxluqları. Və mən yəzumə ənəhu əkbərul əlihə. Və elə bəziləri zənn edir ki, o böyük ilahdır.
Və minhum men yezmu ennehu ilahun min cümlətil əlihə. Və bəziləri zənnedir ki, o deməli, o bütün ilahların cəmidir. Hamısıdır. Və ennehu izə xassahu bi ibadətihi və təbəttülü ileyhi və qita'i ileyhi əqbələ aleyhi və ətənəbihi. Əgər o əmr eləsə, o zaman onun ibadətinə qədər təbəttül eləyər ona, ona yalvarar, onu çağırar və onun üçün sınar və ona ona ehtimad göstərər, onun üçün çalışar. Və minhum mən yəzumə ənnə məbudəhu əl-ədnə yuqarribuhu iləl məbudə ləzi huva fəvqə. Və bu məsələ mühimdir. Şeyh Rahim Allah bu ki, bəziləri deyə bilir ki, aşağıda olan istədiyi bunun istəyini yuxarıya aparıb çatdırır. Deyir ki, və mən yəzumu zənn edir ki, ənnə məbudəhu əl-ədnə aşağıda olan məbud yuqarribuhu iləl məbudə ləzi fəvqəhu. Yuxarıda olan məbuda aparır onu. Bu da var günümüzdə. Müsəlmanlar içində var. Müsəlman, bu müsəlmanlar içində var. Biz müşriklərdən danışmırıq. Müsəlmanlardan bu şirk eləyənlər var. Nə hələsinin bir üzrü var, Allahu aləm. Və sonra deyir ki, və sonra deyir ki, o da nəyir? Yuqarribuhu ilə mən huva fəvqəhu. Və o üstdəki olan onu üstünə aparır, çatdırır məsələni. Hətta tuqarribahu tilkəl əlihətu ilallahi subhanə və teala. Hətta bu ilah axırıncı ən yaxın olan gedir Allaha yanına girir. Bunlar Allah Teala'ya yəkin müdürü kimi baxırlar, əuzubillah. Bunlar hələ elə ibadət edir Allah Teala'ya. Biz Allah Teala'ya birbaşa ibadət edirik. Heç nədə qoşmuruq, təmiz ibadət edirik. Bunlar Allaha deyirlər ki, əyəllərim onun yanına girə bilməsən, onu tap, o da ona desin, o da ona desin, sən onu görə bilmərsən. Onunla birbaşa əlaqə, necə yana eləyə bilmərəm? Və izə sələkə ibadi, ənni fəinni qarib, qullarım səndən, mən haqqımda sorsana, mən yaxınam, mucib dəvət edə idə dəən. Dəvət, dua edənin, mən duasını həmən qəbul edəyərəm, əgər mənə dua eləsən. Bu ayə necə olaq? Allah da demək ki, əgər qullarım sənin məndən soruşsalar, məni səndən soruşsalar, dinən ki, filan yerə getsinlər, o da mə, ona deyəcək, sonra baxarıq məsələyə. Və idə sələkə ibadi anni fə inni qarib. Qullarım məndən, mənim haqqımda səndən soruşsa, mən onlara yaxın. Sənə ehtiyacımız yoxdur. Muhammed s.ə.v. nazı olar, bax. Sallallahu aleyhi ve sellem. Ona göre Şeyh Rahim Allah buyurur ki, hatta tuqarribahu tilkəl əlihətü ilallahi subhanahu teala. Hatta dilə bu ilah onu Allah'a çatdırsın. Ve sonra Şeyh Rahim Allah buyurur ki, fətəaratən təkthurul əlihətü vəl vəsaitü və təaratən təqillu. Ve deyir ki, bəzən aradakı vasitələr çoxalır, bəzən azalır. İndi baxırım şeyə görə də, imkana vəziyyətə görə. Kim yaxşıdırsa, bir iki nəfərdən sonra çata bilir. Kim yox, belə şeydirsə, gələ min dənə adam olur orada. Bu mən demirəm, bu Allah Tala deyir, bu Quran-ı Kerim deyir, bu sünnə deyir, bu sələflər deyir. Bu əlhəm də əhl-i sünnə yoludur. Və bu Şeyx Rahim Allahın İbn-i Qeymin bizə öyrətmək istədiyidir ki, Allah Tala şərik qoşulur və növbə növ. Onlardan məcusların şirki var, yahudilərin şirki var, nasranilərin var, müşriklərin var, sabilərin var, qədərlərin var. Allahu aləm, qul məşid, nə istəyən denən. Lakin kimdir ki, Allah Taala ibadət eləyən İbrahimin milləti? Hansı ki, Allah Taala onun millətinə tabi olmağı bizə əmr edib. Allah Taala istəyir ki, Allah Taala bizi onun millətində öldürsün və bizi sözü qulaq asıb ən yaxşısını ən yaxşısına tabi olanlara dinəsin, Allah şeyxə rəhm eləsin, həmçinin oxuyana və işlənlərə və sallallahu nəbinə Muhammedin və alə əlihi və sahbə əcməyin.